Mən özüm Sədərək rayonundanam. Mənim dayım hal-hazırda Sədərək rayonunda deməli bu musiqi məktəbində çalışırdı, hal-hazırda işsizdir. Əgər mən nə isə xahiş eləsəm, elə birinci öz dayımı xahiş eləyərəm. Heç bir adam bir dənə ortaya fakt qoya bilməz ki, mən Naxçıvan rəhbərliyinə nəsə xahiş eləmişəm. Nə də kiminsə arası təyinatınız adını qəti şəkildə belə şey ola bilməz. İstəyirəm Sevinç xan. Mən ümumiyyətlə üzr istəyirəm Sevinç xan. Bir saniyə nə deyirsiniz? Deyin. Mən bizim hörmətli müəllim mənimlə xahiş elədim, Muzaffarov tapşırdı. İndi baxaq görək də nə olacaq. Çünki bir də mən bilmirdim o məsələni, amma mənim dayımda orta təhsil, yəni tibb texnikum qurtarıb. Orada isə bundan əlavə ali təhsillər var. Yoxsa əgər ali təhsil olsa bu dəqiqə gündüz sabah sərəncamını verirlərdi. Yəni siz Məhrəm Talıbovdan xahiş edirsiniz. Deyirsiniz heç bir siyasi əli bəyənmə. Bu çox-çox, bəli mənə məxsusu təsdiq edirəm. Bu çox-çox keçmiş ait bir siyasidir. Nəyə görə? Çünki dünən axı Tural bəyin özü dedi axı ki, Məhrəm Talıbov bu situasiyalarda hal-hazırda Seymur və Rıza Talıbovlar orada olduğuna görə, hal-hazırda Məhrəm müəllim də prokurorluq orqanlarında çalışdığına görə bu tipli məsələlərdən geridədir. Bax bu sözü sizə aiddirdi. Bulduraraq göstərərəm. Tək burada yox. Laf TV-də də demişəm ki, Məhrəm müəllim son 5 il ərzində bu prosesdə də kənarda qalıb. Bir musiqi məktəbinə təyinatı kim reallaşdırır? Nazir. Məhrəm Talıbovun hansı nazirinə təsir edən imkanı var mı? Bəli, bəli, xeyr. Siz deyirsiniz Məhrəm Talıbov heç kimdir Naxçıvanda. Məhrəm Talıbov ki vəziyyətdə prokurordur. Məhrəm Talıbov istənilən nazirə zəng vurmaq səlahiyyətində var. Onda niyə xahiş edirsiniz? Orada nə xahiş etdiniz? Niyə xahiş edirsiniz? Keçmişə aid bir məsələdir. Keçmişə aid deyil, yeni informasiyadır. Sevinç xanım. Keçmişə aid məsələdir. Ümumiyyətlə mən əgər, baxın, situasiya əgər belə olacaqsa, ümumiyyətlə burdan mən Dövlət Təhlükəsizlik Xidmətinə müraciət edirəm, cənab Əli Nağıyevə və mən bu məsələnin üzərində bugün dayanacağam. Mənə məxsus olan səs yazısının... Kameranız buradadır. Bəli, mənə məxsus olan səs yazısının Tural Səfərova necə ötürülməsi ilə bağlı, mən bundan bağlı arayış tələb edirəm və xahiş edirəm ki, bəli, müraciət edirəm hüquq mühafizə orqanlarına və bu, hardan bu şəxsə ötürülüb, onunla bağlı xahiş edirəm sizdən, bununla bağlı araşdırma edilsin. Ay, və mənə məlumat verir. Və bir daha bu faktlar sübut eləyir ki, bir qrup şəxslər, baxın, yenə deyirəm, mən heç kəsi müdafiə eləmək fikrim yoxdur, amma burada bir qrup şəxslər, başqa-başqa yerlərə bağlı olan və oradan maliyyələşən şəxslər, görürsünüz, Naxçıvanla bağlı sabotajlarla məşğuldurlar. Mənim qardaşım bir adamdan nəyisə xahiş eləməyim və ya kiməsə zəhv vurmam, sizə niyə maraqlı olmalıdır? Maraqlı, ona görə maraqlıdır ki, siz sadəcə onun xahişlərinizin müqabilində Məhrəm Talıbovla əlaqə qura bilirsiniz və açıqlama ala bilirsiniz. Qardaşım, mən axı dedim axı dönərləri ki, mən Məhrəm müəllimdən neçə illərə dayanan mənim dostluğum var. Gözəl, mənim başqa sualım var, üzr istəyirəm. Bəli, başqa sualım. İndi mən sizə öz, bax, əgər bu məsələni, baxın, mən sizə axıra qədər hörmət elədim, amma görünür ki, siz özünüzə hörmət eləmədiniz. Biz bir-birinizə hörmət eləmədik. İndi mən sizlə bağlı elə faktlar ortaya qoyacağım ki. Qoya bilərsiniz, problem yox, qoya bilərsiniz. Bax, bu məsələni siz istəyiniz.